Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Gecə saatlarından səhərə kimi şəhərin müxtəlif yerində kəskin qoxu hiss edilib. Bu barədə paytaxt sakinləri məlumat veriblər. Gecə 4-5 olardı, boğula-boğula yuxudan oyanmışıq, sibil qoxusuna bənzər bir iyi gəlirdi. Xeyli gözlədik ki, bəlkə keçər, amma səhərə kimi getmədi. Yenə gecə vaxtı hansısa zavodu gizlicə işə salıb, cəmaatı zəhərləyirlər, deyə Nizami rayonu Məmmədəli Şərifli küçəsi 157 ünvanında yaşayan Səyyarə Əliyeva deyib. Xırdalan şəhər AAF Park sakini Türkan Qasımova da eyni şikayətlə saytımıza müraciət edib. O bildirib ki, pis qoxuya görə səhhətində problem yaşayıb, qeyd edək ki, onsuz da 2 gündür şəhəri toz duman bürüyüb, insanlar özlərini narahat hiss edirlər. Bəs şəhəri bürüyən bu qoxunun səbəbi nədir? Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvərlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova ilə əlaqə saxladıq. O, cavabında bunları dedi, tozla bağlı açıqlama vermişik, Türkmənistandan gəlib. Amma pis qoxu ilə bağlı hər hansı məlumat yoxdur.